Müdafiə Nazirliyi rəsmi məlumat yaydı. Ermənistan silahlı qüvvələri bütün cəbhə boyu geniş miqyaslı təxribat törədib. Xəbərə keçməzdən əvvəl dəstək üçün videonu bəyənməyinizi xahiş olunur. Erməni dğaları videolarımızı dislayk edir və kanalımızı şikayət edirlər. Kanalımız bağlanmasın deyə abunə olmağınızı və rəy yazmağınızı xahiş olunur. Hər kəs rəy bölməsində Qaraqabğ Azərbaycanındır rəyini yazsın ki, gücümüzü dünyaya göstərək. Ermənistan silahlı qüvvələri bütün cəbhə boyu geniş miqyaslı təxribat törədib. Düşmən tərəfindən Tərtər rayonunun Qapanlı, Ağdam rayonunun Cırağlı və Orta Qəlbənd, Füzuli rayonunun Alxanlı və Şükürbəyli və Cəbrayıl rayonunun Çocuq Mərcanlı kəndlərinin intensiv atəşə tutulması nəticəsində mülki əhali arasında həlak olan və yaralananlar var. Mülki infrastruktur obyektlərinə ciddi ziyan dəyib. Mülki əhali və hərbi qulluqçular arasında itkilər və yaralılar barədə məlumat dəqiqləşdirilir. Azərbaycan ordusunun ön xətt bölmələri düşmənin bu təxribat qarşısına almaq və qoşunların qarşıdurma xəttinə yaxın zonalarda yaşayan mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədilə cavab tədbirləri görür. Allah ordumuza güc-qüvvət versin. Allah ordumuzu bu döyüşdə, bu savaşda müvəffəq etsin. İnşallah Qarağaq yaxın günlərdə azad olar və bütün dünyaya bir daha göstərərək ki, Qarağaq Azərbaycanındır və Azərbaycanın olmalıdır.